Liatris Holdingin bugün 6 yaşı tamam olur. Bu münasibətlə Liatris Holdingin baş direktoru Ruhiyyə xanım Əliyevanı və kollektivimizi ürəkdən təbrik edirəm. Qeyd etmək istəyirəm ki, Liatris Holdingin tərkibində MRH reklam agentliyi, News 24 xəbər portalı, Olay Az xəbər portalı və RTV YouTube internet televiziyası fəaliyyət göstərməkdədir. Hər halda hər birinizin də xəbəri var. Liatris Holdingin kifayət qədər geniş ictimai, xeyriyyə və sosial tədbirləri yallaşıb ki, bunlar barədə də biz hər zaman məlumat vermişik və çox geniş tərkibli xüsusi tədbirlər barədə də bundan sonra da məlumat verəcəyik və holdingin imza atacağı uğurlu tədbirlər hələ önümüzdədir. Mən bir məsələni xüsusi olaraq vurğulamaq istəyirəm. Hər kəs söz sahibi ola bilir, amma hər kəs sözünün sahibi ola bilmir. Mən isə həm söz sahibi, həm də sözünün sahibi olan Ruhiyyə xanım Əliyevanı bu gözəl gün münasibəti ilə ürəkdən təbrik edirəm. Holdingimizin 6 yaşı mübarək.